Ermənistan və onun havadarları artıq manevr imkanlarını itirdiklərini anlayırlar. Buna görə də Nikol Paşinyan Qarabağ daxil Azərbaycanın ərazi bütövlüyü ilə bağlı bəyanatı imzalayıb. Düzdür, o bu ilin mart və iyun aylarında rəqəmləri göstərməklə ərazi bütövlüyümüzü tanıdığını bildirmişdi. Lakin sənəd üzərində bu öz ifadəsini tapmamışdı. Prezident İlham Əliyev də dəfələrlə Ermənistanın baş nazirini şifahi şəkildə dediklərini sənədlə təsdiqləməyə çağırmışdı. Millət vəkili Elşad Mirbəşir deyir ki, İrəvan sözü gedən sənədi imzalasa da, həmin sənəd üzərindən yenə də Azərbaycana qarşı qərəzli siyasi mövqelərin formalaşdırılmasına cəhd edilir. Birgə bəyanatda göstərilir ki, Azərbaycandan köçmüş ermənilər beynəlxalq nəzarət altında öz yaşayış yerlərinə qayıtmalıdırlar. Yəni, Azərbaycanın hər zaman mövqeyi ondan ibarət olubdur ki, Azərbaycan ərazisindəki ermənilərin hüquqları və təhlükəsizliyi Azərbaycanın daxili məsələsidir və biz bunu kimləsə müzakirə etmək fikrində deyilik. Ayrıca olaraq da Azərbaycan ərazisində yaşayan ermənilərə hər zaman səmimiyyətlə, açıq mətnlə müraciət edərək onların reinteqrasiyası istiqamətində addımlar atmağa hazır olduğunu bildirmişdir. Bütün bunların fonunda beynəlxalq nəzarət altında ermənilərin öz yerlərinə qayıtması kimi bir məqamın da sənəddə ifadə olunması tam anlaşılan deyil. Hesab edirəm ki, bu bir daha ona cəhddir ki, Azərbaycan-Ermənistan münasibətlərində hansısa açıq məsələ yenə qalsın. Bu da hesab edirəm ki, Cənubi Qafqaz regionunda gələcəkdə müzakirələrə açıq məsələlər üzərindən yeni gərginlik elementlərinin formalaşmasına hesablanmışdır. Qeyd edək ki, Ermənistanın baş naziri Nikol Paşinyan Granada'da Avropa Siyasi Birliyinin sammiti çərçivəsində Avropa İttifaqı, Almanya və Fransa liderləri ilə görüşdə Qarabağda daxil olmaqla Azərbaycanın 86,6 min kvadrat kilometr ərazisini tanıyan bəyanat imzalayıb. Bəyanatın mətni Avropa İttifaqı Şurası tərəfindən yayılıb. Vurğulanıb ki, tərəflər Ermənistanın 29,800 kvadrat kilometr və Azərbaycanın 86,600 kvadrat kilometrdə suverenliyi, sərhədlərinin toxunulmazlığı və ərazi bütövlüyünün qarşılıqlı tanınması əsasında Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşdırılmasına yönəlmiş bütün səylərə sadiq qalırlar. Qeyd edək ki, oktyabrın 5-də Granada'da Avropa Siyasi Birliyinin sammiti çərçivəsində beşli formatda Ermənistan, Azərbaycan, Fransa, Almanya, Avropa İttifaqının görüşü nəzərdə tutulurdu. Fransa rəsmilərinin ermənipərəst bəyanatları, Xarici İşlər Nazirinin Ermənistana səfəri və hərbi əməkdaşlıq, silah sursat veriləcəyi haqda açıqlamalar Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin Azərbaycanı ittiham edən açıqlamaları və ən əsası da görüşdə balans yaratmaq üçün Türkiyənin iştirakı ilə bağlı Azərbaycanın israrlarına mənfi cavab verilməsi fonunda Azərbaycan bu formatda danışıqlarda iştiraka lüzum görməyib. Azərbaycan bu görüşdən imtina edib və Prezident İlham Əliyev Granadaya getməyib. Görüş Ermənistanın baş naziri Nikol Paşinyan, Fransa Prezidenti Emmanuel Macron, Almanya Kansleri Olaf Scholz və Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel arasında dörd tərəfli formatda baş tutub.